Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Mahirə Kərimovanın sədirliyi ilə oktyabrın 10-da İstanbul Universitetinin doktorantı Fazil Qasımovun məhkəmə prosesi keçirilib. Fazil Qasımovun vəkili Rövşanə Rəhimli Kanal 10-ca məlumat verərək bildirib ki, Qasımov məhkəmə prosesində bir neçə vəsadətlər qaldırıb. O, məhkəmə prosesinə Qubad İbadoğlunun və vəkilləri Şəhla Hümbətova və Zibedə Sadıqovanın şahid qismində çağırılmasını xahiş edib. Eyni zamanda Qubad İbadoğlu barəsində ibtidai istintaqa verdiyi ifadənin iş materiallarından çıxarılmasını istəyib. Prosesdə Qasımov eyni zamanda qeyd edib ki, o İstanbulda Daxili İşlər Nazirliyinin Baş Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsinin əməkdaşları tərəfindən qaçırılaraq Bakıya gətirilib. Lakin istintaq materiallarında onun Bakıya özünün gəldiyi qeyd edilib. Faysil Qasımov Türkiyəyə müvafiq sorğuların göndərilməsini xahiş edib. Məhkəmə vəsadətlərin biri istisna olmaqla iş materialları ilə tanış olmasına icazə verilməsi ilə bağlı bütün qalan vəsadətləri rədd edib. Növbəti məhkəmə prosesi oktyabrın 31-nə təyin edilib.